Mehman Hüseynovun həbsindən bağlı ümumiyyətlə cəmiyyətin ona reaksiyası yetərincədir, yoxsa yetərincə deyil? Mehmanın bu ikinci dəfə həbsxanada şərlənməsindən və ona cinayət açılmasından sonra cəmiyyətin və təkcə Azərbaycan cəmiyyətinin yox, həm də bütün dünyanın ən müxtəlif yerlərindən və təşkilatlarından olan reaksiya həddindən artıq çoxdur. Yəni, biz bu tip böyük hadisələrlə Azərbaycan cəmiyyətində az qarşılaşırıq. Bunlardan biri Mehman Əliyev həbs olunanda baş vermişdi. O, biraz qısa müddətli olduğu üçün cəmi 18 günə Mehman Əliyev buraxdılar həbsdən, amma Mehman Hüseynovun məxsusən yeni cinayət işi açılandan sonra aclıq elan eləməsi və aclığa həm Azərbaycan cəmiyyətində, həm də dünyanın ən müxtəlif ölkələrində reaksiya verilməsi son dərəcə müəzzəm bir işdir, müəzzəm bir hadisədir, böyük hadisədir. Hələ də əks sədası davam eləyir, aclıqlar hələ davam eləyir. Artıq son məlumatlara görə ən müxtəlif həbsxanalarda cəza çəkən siyasi məhbuslar da bu aksiyaya qoşulub. Hakimiyyətin özü reaksiya verib. Monitoring qrupunun üzvlərini, yəni hakimiyyətə yaxın insan hüquqları təşkilatlarını Kürdəxanaya göndərib, Təcridxanaya. Və o Təcridxanada onlar Mehman Hüseynovla görüşüblər. Onun aclığı dayandırdığını iddia ediblər. Amma bugün o məsələlərdə biraz fərqli informasiyalar var. Mehmanın yaxınları, məxsusən qardaşı Emin Hüseynovun açıqlamalarına görə Mehman hələ aclığı davam elətdirir. Amma Mehmanın yanına gedib gələnlərin iddialarına görə Mehman aclığı, ən azından quru aclığı dayandırıb və son informasiyada oldu ki, Mehman bununla bağlı bir müraciət edib öz xəttindən. Yenə də Emin Hüseynovun dediyinə görə, qardaşının dediyinə görə o müraciət saxta müraciətdir. Yəni, hadisə kifayət qədər böyükdür, mürəkkəbdir. Hakimiyyət də istəyir ki, informasiyanın əhatə dairəsini çirkləndirsin, kimin nə etdiyi bəlli olmasın. Amma cəmiyyət bu məsələdə həssasdır və məncə bu iş Mehmanın inşallah lehinə nəticələnməlidir. Siyasətçilər ümumiyyətlə belə analiz edirlər ki, Mehman Hüseynovun həbsi Azərbaycan hakimiyyətinin qərblə belə desək, siyasi alver etmək niyyətindən əmələ gəlibdir. Bu sizcə nə dərəcədə düzdür və yaxud da səhvdir? Mən tək-tək həbslərin böyük məqsədlər yolunda hakimiyyət tərəfindən deyək ki, belə oyun və danışıqlar vasitəsi olacağına inanmıram. Amma təbii ki, hakimiyyət hər bir məhbusun, ümumiyyətlə siyasi məhbus məsələsində həmişə bunu qərbə qarşı istifadə edib, beynəlxalq təşkilatlara qarşı istifadə edib və çalışıb ki, beynəlxalq təşkilatlar da bu məsələdə bazarlıq eləsin. İndi konkret Mehman Hüseynovun məsələsində bu bazarlıq üçün mü olub, bazarlıq üçün olmayıb mı, hələ biz dəqiq bilmirik. Mehman Hüseynova cinayət işi açılıb, o gətirilib Kürdəxanaya, istintaq hərəkətləri getmir, ümumiyyətlə vaxt heç bir məlumat da verilmir. Yəni, biz sadəcə bildik ki, Mehmana cinayət işi açıldı. Təbii ki, Avropanın və beynəlxalq təşkilatların, Amerika Dövlət Departamentinin, Konqresin, Senatın ən müxtəlif və ən yüksək səviyyədə etirazları olub. Dünya Mijatovic başda olmaqla hər kəs Mehmanın həbsindən dərin narahatçılığını bildirib. Yəni, mən elə güman eləyirəm ki, hakimiyyət Mehman Hüseynovu inada salıb, israrla həbs qərarında davam eləsə, dirənsə, çox ciddi problemlərlə qarşı-qarşıya qalacaq. Deməli, bu Mehman Hüseynovun həbsinə görə ilk öncə Müsavat Partiyası, ümumiyyətlə həbslərə görə və içəridə həbsxanalarda ikinci dəfə cinayət işinin açılmasına etiraz olan Müsavat Partiyası mitinq qərarı verdi və daha sonra mitinq qərarına icazə verilməyəndən sonra dərhal sonra ayın 19-u Milli Şura bununla bağlı mitinq qərarı verdi. Sizcə Milli Şuranın mitinq qərarı nə dərəcədə düzgündür və yaxud da dəstəkləyirsinizmi bir siyasi siyasətdə olan insan kimi və yaxud da bir jurnalist kimi? Siz necə görürsünüz? Milli Şuranın edəcəyi mitinq nəsə bir təsir bir metrik çevrilə bilərmi yəni hakimiyyətə? Müsavatın mitinq qərarına istəyinə daha doğrusu
rədd cavab verdi Bakı Şəhər İcra Hakimiyyəti. Ondan əvvəl Qarabağ Komitəsinin miting istəklərinə rədd cavab vermişdilər. Yalnız biz 29-da miting keçirə bildik. İndi Azərbaycan cəmiyyətində hələlik bu sondur. Bu, əslində bu təşəbbüslərin hamısı təqdirə layiqdir. Yəni, müsavata əgər icazə vermədilərsə, kaş ki, Milli Şuraya icazə versinlər. Bütün hallarda mən elə güman edirəm ki, Milli Şuranın əgər icazə veriləcəksə, mitingi dəstəklənməlidir və hamı bir nəfər kimi mitingdə iştirak eləməlidir. Çünki mitingi kimin keçirməyindən asılı olmayaraq, miting bir fəallıqdır. Məxsusən Milli Şuranın mitingi eyni ilə müsavatın istədiyi kimi, yəni siyasi məhbuslarla bağlı olacaq, mehmanla bağlı olacaq, Azərbaycanda insan haqlarının son vəziyyətinlə bağlı olacaq. Mən şəxsən mitingi dəstəkləyirəm. Əgər icazə veriləcəksə, məmnuniyyətlə orada iştirak edəcəm. Bir də bir şey soruşum. Bax, yeni bir təşkilat yaranır, Xalq Hərəkatı deyə. Ümumiyyətlə, Xalq Hərəkatı bu həbslərə etiraz üçün, mitinglər keçirmək üçün nəsə bir tədbirlər görəcəkmi? Ümumi olaraq. Ümumiyyətlə, yəqin görəcəklər. Çünki Xalq Hərəkatının hələ yaradılması tamam rəsmiləşdirilməyib. Əsasən də Xalq Hərəkatını yaradanlar siyasi partiyalar və siyasi partiyaların rəhbər orqanlarıdır. İstiqlalçı deputatlardır. Ona görə mən onların əvəzindən bir şey deyə bilmərəm, amma mən güman edirəm ki, onlar təsis olunan kimi kütləvi aksiyalara və heç olmasa bu məsələ bu istiqamətdə Azərbaycandakı siyasi vəziyyətlə bağlı bir miting planları var, məncə olmalıdır. Yəni, miting, kütləvi aksiyalar Azərbaycanda gündən günə artan templə məncə davam eləməlidir. Çünki ölkədə təkcə siyasi məhbuslar sayəsində yox, bütün sahələrdə ciddi bir uçurum var, fəlakətli bir həddədir ölkə. İqtisadiyyatda çox ciddi tənəzzül var, çox ciddi bahalaşma var. Yəni, hələ mənə elə gəlir ki, bütün bu hadisələrin bəziləri də hakimiyyət tərəfindən törədilən hadisələrin bəziləri də əslində bu bahalaşma və böhranı gündəmdən salmaq üçün planlaşdırılır. Mən elə düşünürəm, çünki həddindən artıq ağır vəziyyət var Azərbaycanda. Mən güman edirəm ki, təkcə Xalq Hərəkatı yox, Azərbaycan siyasətinin bütün önəmli təşkilatları və simaları xalqı təşkilatlandırmaq və oyandırmaq üçün əllərindən gələni eləməlidirlər.